çıxmışdın sən, elə payızda da keçdin dünyadan. Müqəddəs məqamın sahibi kimi səni seçdi yaradan bəndələrdən. Ömrün xəzal oldu payız sağında, qanın damla damla axdı torpağa. O gözəl gülüşünü xəyal edirdik, talih baxanda şanlı bayrağa. Sənin damarlarında dövr eləyirdi ən ülvi eşq vətən sevdası. Babalarının qoyub getdi o qeyrət yolu, nəvəyə olmuşdu baba mirası, nəvəyə olmuşdu baba mirası. Sən qeyrət yolunu üzü ax keçib, Latın torpağına sən ayaq bastın. Həsrətli torpaqda sən nərə çəkib, sonra şəhid kimi əbəd üstün, sonra şəhid kimi əbəd üstün. Allah şəhidlərimizə rəhmət eləsin. Alqışda bulacaq xanımızı. Sözü söz kimi xalqın nəzərinə çatdıran elimizin, obamızın qirayətçisi, Rəsul Qanlı Məhdar artısı, ağalar bayram olursun. Buyur az qardaş. Allahım, yedi göylərin Rəbbi, Tövratı, İncili, Qur'anı, sən ilksən. Səndən ilkin heç nə yoxdur. Sən sonsan, səndən sonra heç nə yoxdur. Sən yerlərin, göylərin, sən bunların içində var olan hər şeyin sultanısan. Sən haqsan. Cənnətin, cəhənnəmin haqdır. Sənə təslim oldum. Sənə dönüb yönəldim. Hər işimdə səni hakim bildim. Ey yoxsulların, kimsəsizlərin, sarəsizlərin qoruyucusu sınağı olan Allahım. Ey mərhəmətlərin ən mərhəmətlisi olan Allahım. Bu iftar günündə qaranlıqları aydınladan özünə parıltısına sığınıb deyirəm. İdrakda yol açmış gecədən gündüzə Allah. Güldürməsən öz könlünü gülməz üzə Allah. Dünyaya şəfəqlər kimi tanrım səpələnmiş. Qəlbin gözü gülməzsə görünməz gözə Allah. İnsan təpədən dırnağa sən arzu biləksən, nəfsində doyumsuz fəqət eşqində mələksə, zülmün üzünə haq deyilən şilləni çəksən, şilləndə möhürlənmiş o qeyrətdədir Allah. Qulaq asın, qulaq asın Allah deyən səslərə. Qulaq olun ey Allahı sevənlər. Qucaq açın Allah deyən səslərə. Qulaq olun ey Allahı sevənlər. Gözəlliyin taxtı tacı qurulsun. Vurulanlar dönüb bir də vurulsun. Sizə baxsın, bulananlar o qəlbi kirlilər durulsun. Qulaq olun, ey Allahı sevənlər. Dəniz durur, qum durur. Gül üstəşək göz yaşından dondurur. Hiccənizi içinizdə dondurun. Hiccəmizi içimizdə donduraq. Uşaq olaq, ey Allahı sevənlər. Könül dostum, ay cəmaat, bir günəşdir, bir aydır. Qəlbimdəki haqdan gələn haraydı. Bu şəhid analarının, atalarının vallahi billahi ürəyi bir saraydı. Qonaq olun, ey Allahı sevənlər. Sən gəlib çağı qoy yerə, alqışlayın onları. Ey Allahı sevənlər. Ey Allahı sevənlər. Bu qədər şəhid yükünə dözdüsə qəddin ay vətən. Nəhayət ki, bütövləşdi sərhədin səddin, ay vətən. Kəsilməyib səsi ünü, tarix olan 44 günün, yağları öz gücünü yaxşı göstərdin, ay vətən, ay vətən, ay vətən. Qabağında ağrı yasın, şah vüqarın qoy sınmasın, sən tapda ki, tapdanmasın cığırın rəddin, ay vətən. Başdan başa düşmən şərdir, şəri boğmaq bir hünərdir. Alovlara sinə gərdi, igidin mərdin, ay vətən. Qarşıdadır Turan turu, yenizməzdir Türkün zoru. İnşallah bugün sabah dəhliz edər Zəngəzuru.
bu qalib fərdin, ay vətən, ay vətən, ay vətən. Necə də gözəldir təması göylə. Hər evin üstündə qoy dalğalansın. Uydurma adına əlvida deyən xan kəndi bayrağın mübarək olsun. Bizimlə yenidən yaşamın xeyir. Vüqarlı görkəmin, cəmalın xeyir. Gündüzün, günortan, axşamın xeyir. Xan kəndi, hər anın mübarək olsun. Əzizlərim, analarım, bacılarım, qardaşlarım, yurt yadlar şamından çırağban olmaz. Özgələr nə dostun, nə doğman olmaz. Xan kəndi, xan kəndi, yad elli səndə xan olmaz. Xan kəndi, xanlığı mübarək olsun. Mübarək olsun, mübarək olsun. Bu dünyadan seçin şey yaxşılığı deməkdir. Adil Məllim Əliyevi tanıyandan bugünə kimi 30 illik dostumu yaxşı amalların carısı kimi gördüm. Əziz qardaşım, var olasın, Allah o geniş rəyizənə çox görməsin. 1963-cü ildə qələmə alınmış Böyük Səhra Tahir Notaylı Butaylı Azərbaycanın misraları ilə siz başda olmaqla yaxşı insanlara üst tuturam. Bir Allah var, yaxşılıqdır gözümdə. O var olub hər bir kəsin sözündə. Gəz Allahı sən yaxşılıq sözündə, kasıbların pənahı da yaxşılıq. Ay Adil Məllim, elə Allahların Allahı da yaxşılıq. Yaxşı olma, ay hacı, yaxşılıqdan ötəri. Yaxşılıq et, sıl qəlbindən qərəzi. Böyülüyü də yoxdur onun əvəzi. Arşılığla ölçülməyib yaxşılıq. Pisliyinlə bitilməyib yaxşılıq. Pislik etmə, heç vaxt üzünə olmaz. Pislik edən yaxşı olmaz, sağ olmaz. Eşələrsən dərə olar, dağ olmaz. Dərələri nurla doldur, yaxşılıq. Yaxşı olmaq çətin şeydir, yaxşılıq. Hacı düz deyirəm də. Yaxşılığla yola gətir hər pisi. Qızıl elə qara daşı göymisi. Al xəbsi, ev yıxanı, nakəsi. Yurdumuza layiq elə yaxşılıq. Layiqləri də ayıq elə yaxşılıq, yaxşılıq. Bu Məhəmməd ümmətini bunun qadasını alınma, Hacı Məhəmmədi. Milliyyət gəvrüs olan İslam dinini qəbul eləyən Hacı Məhəmmədi alqışlayın bu iftar günündə xaric eləyirəm. Rəydən alqışlayın, bu alqış olmadı. Hər gün sübh namazından sonra mənə zəng eləyir. Mənə mesaj göndərir. Özü də belə deyir, mənim din qardaşım, aralar. Hacı var olasan, mübarək olsun. Mübarək olsun bugün. Adil Məllim, bir daha var olun. Sizlə bərabər burada əməyə keçənlərin hər birini ürəkdən salamlayıram. Onlara dərin minnətdarımı bildirirəm. Şəhid analarımızın qarşısında baş əyirəm. Ataların qarşısında baş əyirəm. Allah bu dövləti, bu vətəni, bu müstəqilliyi, üçrəyli bayrağımızı xallı qualam bizə çox görməsin. Düşmənlər xar olacaq, ey narahat olmayın. Buranı poligona döndərmək istəyirlər. Bugün görürsünüz də Brüsseldə görüşürlər. Amma ulu öndər siyasətindən bəhrələnmiş Müzəffər Ali baş komandanımız necə, nəyi, nə vaxt eləməyi gözəl bilir. Heç narahat olmağa dəyməz. Müzəffər Ali baş komandanımız Cəlab İlham Əliyevi alqışlayın bu iftar günündə. Təşəkkür edirəm, minnətdarım bildirəm, çox sağ olun. Mən vaxt itirmədən musiqiyə yer vermək istəyirəm. Gözəl müğənnimiz Nicat müəllim buyursun, böyük məmniyyətlə. Mən çox üzr istəyirəm. Bu xidmətçi dostlara, yəni absentlərə bir şərait yaradaq ki, onlar qonaqlara xidmət eləyə bilsinlər. Arada olan qonaqlar əyləşək, meydanı boşaldaq, xahiş edirəm. Çox sağ olun, Cünan müəllim. Mən də təşəkkür edirəm. Bütün şəhid anaları qarşısında baş əyirik. Gözəl Ramazan ayı münasibəti ilə hər günümüzü ürəkdən təbrik edirik. İnşallah bütün oruçlarımız qəbul olsun və musiqimiz səslənsin. Qonaqlarımızı buyuraq, dinləyirik.